Xalq artisti Ağaxan Salmanlı Yeni Suraxanı qəbrəstanlığında dəfn olunacaq. Bunu Biqaza Mədəniyyət Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqədar Şöbəsinin müdiri İntiqam Hümbətov deyib. O bildirib ki, xalq artisti ilə vida mərasimi Yeni Suraxanda öz evində keçiriləcək. Daha sonra o, Suraxanı qəbrəstanlığında torpağa tapşırılacaq. Qeyd edək ki, Ağaxan Salmanlı bugün səhər saatlarında 78 yaşında vəfat edib. Allah rəhmət eləsin.